Dəyişikliklər tək dövlət qulluğunda deyil. Elə ötən həftənin ən müzakirə olunan mövzularından biri də şəhər salma və tikinti məcəlləsinə edilən dəyişikliklərdir ki, bilirik ki, ötən həftənin cümə günü parlamentdə dəyişiklik layihəsi birinci oxunuşda artıq qəbul edildi və bu yeni layihə bir sıra vacib dəyişiklikləri və təkmilləşməni özündə ehtiva edir. Elə bu mövzu ətrafında studiyamızın qonaqları ilə Millət Vəkili Vüqar Bayramov və Əmlak Ekspert Mərkəzinin direktoru Ramil Osmanlı ilə həm söhbət olacaq. Hər birinizi salamlayırıq. Sabahınız xeyir. Sabahınız xeyir. Hoş gəlmisiniz. Vüqar müəllim, tikinti obyektlərinin inşası və istismarına icazə prosedurları biz görürük ki, təkmilləşir. Burada həm elektronlaşma keçirilir, nəzarət gücləndirilir və mayın 1-nə dək inşa edilmiş tikinti obyektlərinin istismarına yeni qayda ilə artıq icazə veriləcək. Bəs bu yeni qayda özündə nələrə ehtiva edir? Nəzərə alsaq ki, bütövlükdə prosedurların təkmilləşdirilməsi, eyni zamanda qanunvericiliyin bu istiqamətdə dəyişdirilməsi həyata keçirir və siz qeyd etdiyiniz məqam praktik olaraq, xüsusən qeyri yaşayış, yəni kommersiya obyektlərinin istismara götürülməsi onların çıxarışla, yəni kupçu ilə təmin edilməsi baxımından vacibdir. Nəzərə alsaq ki, yeni qaydalara əsasən, əgər inşa edilmiş, tikilmiş qeyri yaşayış sahəsinin hətta sənətləri yoxdursa, yəni o layihə olmadan inşa edilibsə, amma həmin qeyri yaşayış sahəsinin və ya kommersiya obyektinin etibarlılıq, beləcə də təhlükəsizliklə bağlı, təhlükəsizliyə davamlılıqla bağlı rəyi varsa, o halda həmin obyektlərin kupçu ilə təminatı həyata keçiriləcək. Əslində, bu, xüsusən də kommersiya obyektlərinin, obyektlərin çıxarışın verilməsi baxımından amnistiya kimi qiymətləndirir, çünki yeni qaydalar 40 mindən artıq kommersiya obyektini əhatə edəcək. Burada təbii ki, söhbət qeyri-yaşayış sahələrindən gedir, ofislər və digər kommersiya obyektləri və nəsədə uzun müddət baxmayaraq ki, sizin də qeyd etdiyiniz kimi əvvəlki illərdə hansı ildə inşa edilməsindən asılı olmayaraq və hətta sənətlərinin olub-olmamasından asılı olmayaraq həmin inşa edilmiş obyekt, həmin qeyri-yaşayış sahəsi davamlıdırsa, etibarlıdırsa və hansı bir təhlükə yaratmırsa və təhlükəsizlik qaydalarına bağlı rəy varsa, o halda həmin obyektdə kupçanın verilməsi həyata keçiriləcək. Bu kontekstdən təbii ki, amnistiya kimi qiymətləndirir, çünki qeyd etdiyimiz kimi bu yeni qaydalardan istifadə edən sahibkarların sayı kifayət qədər çox olacaq. Mənim də təbii ki, bu sahədə legallaşdırma baxımından vacibdir. Bildiyiniz kimi, uzun müddətdir ki, qeyri-yaşayış sahələrinin sahibləri bəs çıxarışın və ya istismara alınması üçün müraciətlər edirdilər və təbii ki, zaman tələb edir, çünki bütün sənətlərin hazırlanması, təqdim olunması, bəzi hallarda sənətlərdə kənarlaşman olurdu, bəzi hallarda hətta obyekt inşa edilsə də belə, istifadə edilsə də belə, amma həmin inşa edilmiş obyektin layihəsi yox idi və təbii ki, layihəsi olmadığına görə və təsdiq olunmadığına görə onun istismara götürülməsi, bərəsmi olaraq çıxarışın verilməsi mümkün deyildi. Amma yeni qaydalar artıq qeyd etdiyiniz ki, Milli Məclisin plenar icrasında birinci oxunuşda qəbul olunub, dəstəklənib, komite icrasında geniş müzakirə edilib və gözlənilir ki, Milli Məclis tərəfindən söz gedən dəyişiklər qəbul ediləndən sonra Cənab Prezident tərəfindən təsdiq olunacaq və qüvvəyə minəcək və bundan sonra təbii ki, məhz həmin əmlak sahibləri artıq elektron olaraq müraciət etməklə çıxarışı əldə etmək imkanları qazanacaq. Yəni, söhbət qeyri-yaşayış sahələrindən gedir. Bəli, qeyri-yaşayış sahələrindən gedir birinci bu mərhələdə. Yəni, bu mərhələdə bir özəllik onun ibarətdir ki, qeyd etdiyimiz kimi, hətta sənədə olmayan, amma etibarlı təhlükəsizlik qaydalarına əməl edilmiş əmlaklar çıxarışla təmin olunacaq. Onlara, yəni, sadə dildə desək, kupça veriləcək. İkinci bu istiqamətdə mühim dəyişiklik ondan ibarətdir ki, bu artıq əmlak sahibləri həmin çıxarışın əldə edilməsi ilə bağlı elektron müraciət edəcəklər. Bu da təbii ki, həm şəffaflıq baxımından vacibdir, proseduraların minimumlaşdırılması baxımından vacibdir. Həm bir tərəfdən amnistiya olaraq əmlak sahiblərinin öz əmlaklarına çıxarışın alınması prosedurasını xeyli asanlaşdırır və təbii ki, praktik olaraq bütün proseduralar aradan qaldırılır. Eyni zamanda elektronlaşma təbii ki, şəffaflıq baxımından çox vacibdir.
Biz zaman zaman sosyal şəbəkələrdə də görürük, xəbərlərdə də görürük Ramil bəy ki, bir evi 3 nəfərə satırlar, 2 nəfərə satırlar. Bunun kimi saxtakarlıq halları baş verə bilir, dələduzluq halları reallaşır və vətəndaşlar bundan bağlı çox ciddi problemlərlə üzləşirlər. Və bu dəyişikliklərdən sonra artıq bu problemlər də ciddi mənada demək olar kökündən həll olunacaq demək olarmı? Ümumiyyətlə, nəzarət hansı səviyyədə güclənəcək? İndi hörmətli millət vəkilimiz qeyd elədi. Deməli, orada bir məsələ də, həmin qanunvericiliyi haqqında bir məsələ də öz əksini tapır. Deməli, gələcəkdə qeyri-qanuni formada inşa ediləcək obyektlərin qarşısının alınması, yəni qeyri-qanuni tikirlərin qarşısının alınması məsələn, bəli, öz əksini tapacaq. Hesab edirəm ki, bu əslində ilkin mərhələdə qeyri-yaşayış obyektlərinə tətbiq olunsa da, düşünürəm ki, bunun gələcəkdə yaşayış təyinatlı obyektlərə də ümumiyyətlə, şamil olunması gözlənilir. Və sizin verdiyiniz bilavasitə sualla bağlı məsələyə qayıdaq. 2019-cu ildən bu yana artıq tikinti qaydaları xeyir dərəcədə sərtləşib də əvvəlki illərdə olduğu kimi təsadüfi belə deyək də, şəxslər tərəfindən qanunvericiliyin tələblərinin pozulması halında tikinti aparmaq, xüsusilə mənzil tikintisini həyata keçirmək, çox mənzilli binaların inşasını həyata keçirmək artıq mümkün deyil. Və bu mənada hesab edirəm ki, bu məsələlər tədricən həm dövlətin, həm də eyni zamanda təbii ki, tikinti sahəsində fəaliyyət göstərən qurumların əsas prioritetlərindən biridir. Bu məsələnin texniki və hüquqi tərəflərinin tənzimlənməsi. Təbii ki, qanunvericilikdə müəyyən müddəalar var həmin obyektlərin qeydiyyatı ilə, yəni ilkin qeydiyyat arayışlarının verilməsi və s. məsələlər. Amma çox təəssüflər olsun ki, hələ bunun tətbiqi tam şəkildə təmin olunmayıb. Amma düşünürəm ki, qanunvericilik təkmilləşdikcə, yəqin ki, yaxın bir neçə ildə bu proses tam olaraq qanunvericilikdə olduğu kimi həyata keçiriləcək və ilkin qeydiyyat arayışlarının verilməsi tam həyata keçirildikdən sonra artıq bir mənzilin bir neçə nəfərə satılmasının da qarşısı tam alınacaq. Müqəllim müəllim, burada məcəlləyə dəyişiklik edildikdən sonra, yəni artıq tam qəbul olunduqdan sonra hər halda mənzil bazarına da müəyyən təsir göstərəcək. Xüsusilə vurğulamaq lazımdır ki, həyət evləri, köhnə tikililər, yeni tikililər, hətta qeyri-yaşayış obyektlərində də o mənzil bazarında yəni qiymət artımı və ya hər hansısa bir azalması baş verə bilərmi? Hörmətli Ramil müəllim qeyd elədi. Əslində biz təbii ki, ilkin olaraq sizin sualınız kupçanın, yəni çıxarışın verilməsi ilə bağlıdır. Amma eyni zamanda qanunvericiliyə edilən dəyişiklik, eyni zamanda bir sıra digər uyğun qanunvericiliyə edilən oxşar dəyişikliklərə əsasən artıq bundan sonra, yəni yeni qaydalar tətbiq olunduqdan sonra qeyri-legal, yəni qanunsuz inşa edilən əmlaka kommunal xidmətlərinin verilməsi qadağan olunacaq. Bununla bağlı artıq digər qanunvericilik haqlarına da düzəlişlər və əlavələr edilib. Təbii ki, amnistiya sənəsinin mahiyyəti ondan ibarət ki, amnistiya əvvəlki dövr üçün bir amnistiya verir. Əvvəlki dövrdə olan qeyri-rəsmi olaraq inşa edilmiş əmlaka çıxarışın verilməsini təmin edir. Amma təbii ki, amnistiya eyni zamanda növbəti dövrdə yeni qaydalarla və qaydalara uyğun olaraq həmin sektorda fəaliyyətlərin tənzimlənməsini özündə etib edir. Təbii ki, bu dövlükdə xüsusən də çıxarışların verilməsi və bizim də təklifimiz onlar ibarətdir ki, növbəti mərhələdə sənədsiz evlərə oxşar yanaşma ilə çıxarışların verilməsinin təmir olunması həyata keçirilsin. Çünki nəzərə alsaq ki, sənədsiz evlərin sayı kifayət qədər çoxdur. Fərqli rəqəmlər var, amma Bakı və Bakı ətrafında təxminən 500 min sənədsiz ev var və təbii ki, bunların da sənədlə təmir olunması və çıxarışların verilməsi olduqca vacibdir. Ona görə bir tərəfdən təbii ki, biz əmlak bazarında legallaşmanı müşahidə edəcəyik. Bu, təbii ki, alqı-satqı proseduraları, xüsusən də əmlakın bir neçə nəfərə satılmaması və ya əmlak satılan zaman onun rəsmi olaraq vergiyə cəlb edilməsi kimi halların reallaşmasını imkan yaradacaq. Və ümumiyyətlə, əmlak bazarı legal olduqca, həm də təbii ki, bu qiymətlərin optimallaşdırılması baxımından vacibdir. Yəni ki, Ramil müəllim birbaşa qiymətlərin monitorinq etdiyinə görə bununla bağlı daha ətraflı qeydlər olacaq. Amma bütövlükdə əmlak bazarında legallaşma əmlak bazarının inkişaf baxımından çox vacibdir. Ümumiyyətlə, sektorun inkişaf baxımından çox vacibdir və xüsusən də bazara
artıq yeni mənzillərin həm qeyri yaşayış, həm gələcəkdə yaşayışla bağlı, fərdi evlərlə bağlı oxşar praktika tətbiq olunduqdan sonra həm də təbii ki, fərdi evlərin artıq legal olaraq, yəni çıxarışı istismara götürülərək bazara daxil olması imkan yaradacaq. Çox vacib məsələləri vurğuladı Vüqar müəllim. Məsələ burasındadır ki, bu Türkiyədə baş verən son hadisələrdən sonra da müəyyən qədər həyət evlərinin qiymətinin qalxmasını biz müşahidə elədik. İndi artıq yay mövsümü yaxınlaşır. Bununla bağlı da tutaq ki, həyət evlərinin qiymətinin qalxması ilə bağlı məqamlar var. Mən istərdim ki, son cari vəziyyəti siz şərh eləyəsiniz, xüsusilə bu dəyişikliklərdən sonra nələr gözlənilir? Daha doğrusu cari vəziyyəti şərh edəsiniz və dəyişiklikdən sonra o proqnozlarınızı bizimlə bölüşəsiniz. Deməli, cari vəziyyət kifayət qədər aydındır və əvvəllər əgər bunu sadəcə belə deyək də monitoring aparan qurumlar daha dəqiq şəkildə görə bilirdilərsə, indi artıq ictimai rəydə bununla bağlı dəqiq, optimal fikirlər mövcuddur. Və bu da ondan irəli gəlir ki, Azərbaycanda artıq daşınmaz əmlak, belə deyək də, üzərində mülkiyyət hüquqlarının qeydiyyatı istiqamətində aparılan islahatlar artıq vətəndaşların ictimai fikrində kifayət qədər özünə yer eləyibdir. Artıq hamı qeydiyyat sənədləri olan, mülkiyyət sənədləri olan əmlaka üstünlük verir və bu təbii ki, sizin qeyd etdiyiniz kimi yaranan, o zəlzələdən sonra yaranan psixoloji faktorlarla bir qədər də güclənibdir və indi aparılan araşdırmalar eyni zamanda həm İpoteka Kredit Zəmanət Fondunun həm ayrı-ayrı komersiya banklarının xətti ilə verilən ipoteka kreditlərində də həyət evlərinə, fərdi yaşayış evlərinə olan marağın artımı müşahidə olunmaqdadır. Və bu da onu demək əsas verir ki, əslində uzun illərdən bəri aparılan belə deyək də, islahatlar artıq müəyyən qədər öz təsirini göstərib, tövbəsini veribdir. Qanunvericilikdə xüsusilə daşınmaz əmlakın dövlət reyestri haqqında qanunda ilkin qeydiyyatla bağlı aparılan müəyyən dəyişikliklər də buna təsir göstəribdir. Və təəssüflər olsun ki, biz indiki mərhələdə hələ ki qiymət optimallaşdırılmasından, qiymətin sabitləşməsindən danışa bilmirik. Çünki kifayət qədər müxtəlif faktorlar var. Bu həm makro iqtisadi, həm belə deyək də, ölkə daxilində baş verən bəzi məsələlərlə bağlıdır. Eyni zamanda təbii ki, bilirsiniz, xaricdən Azərbaycana həm pul axınlarının həcmi, eyni zamanda fiziki axınlar, yəni insan axını olduqca çoxalıb da artıbdır və bu da təsir göstərir. O ki, qaldı bilavasitə daşınmaz əmlakın qeydiyyatı istiqamətində aparılan islahatların gələcəkdə daşınmaz əmlak bazarına, mənzil bazarına və digər istiqamətlərə, segmentlərə təsirindən. Təbii ki, bunun müsbət təsirləri olduqca çoxdur. İlk növbədə təbii ki, bunun hüquqi təsirləri var. Məsələn, qeyd olunan tutaq ki, 40 min qeyri yaşayış obyekti bugün icbari siğortadan kənarda qalır. Bugün onlardan bələdiyyələr, yerli bələdiyyələr bələdiyyə vergisini toplaya bilmir. Müxtəlif hüquqlar baxımından, məsələn, deyək ki, sahibkar öz sahibkarlıq subyektinin qeydiyyatını həmin obyekt üzərində həyata keçirə bilmir. Və bundan başqa deyək ki, o obyektlər arasında qeyri-legal yolla alqı-satqı predmeti olan obyektlər var ki, həmin alqı-satqıdan deyək ki, dövlət büdcəsinə daxil olmalar həyata keçirilmir. Onların alqı-satqı zamanı rüsumlar və xidmət haqları ödənilmir. Eyni zamanda bunun iqtisadi tərəfləri də olduqca çoxdur. Bunun təkcə sahibkarlıq baxımından bir faktorunu deyim ki, sahibkar həmin obyektdən, bu obyektlərin arasında deyək ki, dəyəri milyonlarla ölçülən obyektlər var ki, həmin obyektdən girov predmeti kimi istifadə edib öz sahibkarlıq subyektini artıra bilmir. Real iqtisadiyyata bu obyektlərin demək olar ki, heç bir təsiri yoxdur, köməyi yoxdur. O cümlədən də təbii ki, yaşayış obyektləri baxımından. Hesab edirəm ki, qeydiyyat aparıldıqdan sonra həmin obyektlərin həm alqı-satqısında, həm eyni zamanda ümumiyyətlə, əmlakın təqdim etməsi istiqamətində hüquqlar təkmilləşəcək və təbii ki, gələcəkdə, bayaq Vüqar müəllim də qeyd elədi, gələcəkdə bu prosesin yaşayış obyektlərinə də şamil olunması hesab edirəm ki, daşınmaz əmlak bazarında müəyyən mənada optimallaşdırmanın təmin olunmasına gətirib çıxara bilər. Təşəkkür edirəm.
Təşəkkür edirik. Təşəkkür edirik. Çox sağ olun. Dolğun suallarımızı cavablandırdınız. Qeyd edək ki, studiyamızın qonaqları Millət Vəkili Vüqar Bayramov və Əmlak Ekspert Mərkəzinin direktoru Ramil Osmanlı idi. Biz Şəhər Salma və Tikinti Məcəlləsinə təklif olunan dəyişikliyin artıq Milli Məclis tərəfindən birinci oxunuşda qəbul olunması və bu dəyişiklik özündə nəyə ehtiva edir, bu barədə danışdıq. Və teleseri izləyirsiniz, əziz tamaşaçılarımız. Teleserdə kiçik bir fasiləmiz var, daha sonra davam edəcəyik.